Heç sənə yazmıram. Mən sən niyə qoşulmaq istədim? Mən ümumiyyətlə canlıya çox girmirəm. Sadəcə sosialdır da çevirirəm, səni çox görürəm, həmişə izləyirəm. Sadəcə baxır orada deyirsən ki, söyüş söyüdü, söyüşlər söyürsən. Baxırsan ki, duxları var. Nə söyüsən? Nə bütün əhlüsünnən zal söyürsən, müsəlmanları söyürsən. Deyirəm qardaş, duxları var, üzümə çıxsın. Və mən əhlüsünnəyəm. Şəxsən mən əhlüsünnəyəm. Yəni mən hasta, bir də sən qulaq as. Mən sənə səbirlən danışıram. Aha. Sən mümkünatı yoxdur ki, deyəsən ki, mən əhlüsünnəyə nəsə artıq bir söz demişəm. Tərəfisən də, sən demə mən əhlüsünnəyəm. Mən sələfiyəm deyəsən qoşulmursan bura. Aha. Sələfisənsə, sən mənim Mən sələfiyəm. Əgər mənlə söhbət eləmək istəyən varsa, sələfilərdən. Aha. Mən burdayam. Mən səninlə söhbət eləmək istəyirəm. Sən inşallah gələrsən burada özümə. Hara gəlməliyəm? Hardasan sən? Mən Suraxandayam bir dəqiqə. Bakı Suraxanı. Mən İraqdayam. Qardaş, mən İraqa gəlməliyəm səninlə. Mən sənin yanına gələ bildim heç? Salam aleykum, mənim əziz qardaşım, var olasan. Bütün şiə qardaşlarıma, bütün dostlarıma, yaxınlarıma, nə qədər biz istəyənləri var, hamısına deyin, narahat olmasınlar. Bunlar sadəcə qurbanlıqdılar, bunlar ki, dövlət verib qabağa, hakimiyyət verib qabağa. Bunlar sözləri də mənə heç tanımırlar. Tanımamaqdan da əlavə, bunlar yəni öyrədilmiş adamlardır. O cəhətdən narahat olmayın, inşallah bunlar necə lazımdır, öz cavablarını alacaqlar. Və Vüsal, son günlərdə sənlə dalaşmışam, sənə söymüşəm, təhqir elədiyimə görə sənə də halallıq istəyirəm. Sənin ətrafındakıları söydüm, razborka çağırdıqlarım, tək-tək, cüt-cüt söylədiklərim mən də halallıq istəyirəm. Haqqınızı halal edin, qardaşlar. Allah sizi qorusun, halal edin haqqını. Vüsal bəy, bu sizdən üzr istədi. Bax, videoları da sildi, həmən dəqiqə sənin videoları sildi, hər yerdən qaldırdı. Yəni, o sizə qarşı belə addım attı. Yəni, ilk şeydə siz, yəni, mən bilmirəm söhbətin ilk gedişanını, yəni, mən buna tab gətirə bilmirəm. Çünki mənə də nəzərə alan. Çox xahiş edirəm, eləməyin belə şeylər. İndi olub səhvdir, eləyib, sən uca könlülük elə bağışda. Nömrəsi var səndə, xaq o deyə bir dənə məni yıxsın danışaq, yığın öz arası, deyinəm bu səfər bağışıram, bir daha da səndən bir səhv olursa ondan sonra məndən incirmək, yəni Allah bağışdı, yandı, Vüsal bəy eləmə belə, etmə belə, xahiş edirəm sizdən, dəymə ona, işin olmasın onu ilə, o da gitsin kasıblara, yetimlərə, atası türmədə olanlara, ərsiz qadınlara, ac yatan körpələrə köməkliyini eləyə bilsin də, ay Vüsal bəy, olmadı ki belə. Sonra pislik eləyəndən sonra, onu öldürdürəndən sonra necə gedib kömək eləyəcək, yardım eləyəcək, yetimlər az qalacaq, onların onda günahı sənin boynuna olacaq, o ac yatan körpələrin. Salam aleykum qardaşım sən, hər vaxtın xeyir. Qardaşım sən da mənim qadın xaylaqlarından tutmuş, nə bilim, yetim, yüsür, da ailəsində problem, necə problem, yəni görürsən ki, şəraiti püskündə, nə bilmi, atası yoxdur, birinin əri yoxdur, birinin nə bilmi, vabşi yetimdilər, heç uşaqlardılar, vabşi yetimdilər. O qarı ki, hamı yığır da mən, qardaşım sən, bu xalq o deyizatdır bu məsələlərə görə. Yığırlar mənə, yalvarırlar da deyirlər ki, da zəyin vururlar deyirlər, yalvarırlar ki, Vüsal, qurban olun Vüsal əmi, biri nə bilmi, Vüsal dayı, bu işin olmasın xalq oynan. Xahiş eləyirlər, da yalvarırlar, qardaşım sən, sən özün də bilirsən ki, mənim zəif yerimdir də, yetim yüsür mənim konkret zəif yerimdir. Bu xalq o da, bu xalq o da. Da özün də görürsən, deyirsən, qələt, deyir ki, qələt eləmişəm, səhv eləmişəm, bütövlüklü səhvim başa düşür. Da qardaşlara da deyirən ki, da biz qanıçan dörük də, mənim qardaşım sən. Bunlar hər tərəfli səhvim başa düşürlər, bunlar bizi tanımırdılar, mənim qardaşım sən. Ona görə belənçi xodu götürmüşdülər. Bunlar sənə deyirəm də, o xalq onun yanında bir iki dən leytinat, meytinat buna trika veriblər. Bu hürüşdün, gəzirdi o xalq onun ətrafında mısın dövlət adamlarıdır. Buna biraz trika veriblər, bu da indi dövlət adamlarına güvənib, sonra da maraq eləyib bizi görüb ki, nə dövləti, nə DTX, nə bandidizm buna kömək eləyə bilməyəcək. Biz buna nəsə eləsə eləyəcəyik. Xalq o bunu başa düşüb, ətraf da bunu başa düşüb, eşdisən, indi də bunlar peşmandır. Neyiniyə qardaşım sən, qıray bunları, yaraşmaz axı bizə. Sənə deyirəm, yetim yüsürlər mənə zəyin vurur. Sən də dirəşibsən burdan ki, yoxa qaqa şey eləməyək. Yox qardaşım sən. Bizim əqidəmiz var, bizim düşüncəmiz var, bizim yaşayışımız var, bizim insaniyyətimiz var. Sənə deyirəm ki, bu bütövlüklə deyir, qələt eləmişəm, bir də mən belə səhvlər eləmərəm, məni bağışlayın, halalçılıq eləyin. Da xanımlar mənə zəyin vurur, da mənə nə qədər adam zəyin vurur, qardaşım sən, bütün dostlara, tanışlara deyirəm, da o belənti olmaz.
Qutarın da bu söhbətləri eləmin. Səhvin başa düşür bu. Səhvin başa düşür, üzrxahlıq eləyir. Mən də üzrxahlığını qəbul eləmişəm. Demişəm ki, bir də belə qələtlər eləmə. Ödüşsən məni. Sənə deyirəm, xanım xaylaqları yığırlar. Da uşaq, da yetimlər yığır adamı. Bizə yaraşmaz da qardaşım sən. Bütün yaxınlara, dostlara nə qədər yaxın var deyən bu söhbəti bağlasınlar, qutarsın getsin. Şəhər birliyinə paxıllıq elə. Yaxşı mənada. Mən onlara əhsən deyirəm. Mən onlara yenə də əhsən deyirəm. Mən onlara yenə də əhsən. Çox sağ ol qardaş. Kaş bu birlik sələf etiqadında olan insanlarda görərdim. Çıxıb yalandan bizdə var elməkləri. Qamətə qulaq asmaq olmaz, Adilə qulaq asmaq olmaz, Ləşədə qulaq asmaq olmaz. Baxın birliyə bilin, baxın, öyrənin ki, öz etiqadı, bəlkə Vüsal həqiqətən şiə deyil. Baxın, bəlkə həqiqətən şiə deyil. Amma bir söz deyib. Şiə adından. Şiələr onu tək qoymur. Mən buna görə yaxşı mənada şiələrə paxıllıq elədim. Həqiqi mənada şiələrə paxıllıq elədim.